Salam əziz şagirdlər, bugünkü dərsimizin mövzusu oksidləşmə, reduksiya reaksiyaları olacaqdır. Oksidləşmə dərəcəsinin dəyişməsi ilə gedən reaksiyalara oksidləşmə, reduksiya reaksiyaları deyilir. Element özündən elektron verərsə, reduksiya edicidir, oksidləşir. Yəni, elektron vermə prosesi oksidləşmə prosesi adlanır. Oksidləşmə reduksiya reaksiyalarında alınan və verilən elektronların sayını təyin etmək üçün ədəd oxundan istifadə edirlər. Ədəd oxu mənfi 4-də müsbət 7-yə qədər olan rəqəmlərdən ibarətdir. Element elektron verdikdə, yəni oksidləşmə prosesində oksidləşmə dərəcəsi azdan çoxa doğru dəyişir. Məsələn, kükürt mənfi 2-dən müsbət 6-ya gəlirsə, mənfi 2-dən müsbət 6-ya, onda, deməli, mənfi 2-dən 0-a qədər 2 elektron verir, 0-dan da 6-ya gedir 6 elektron. Yəni, 1-gə 8 elektron vermiş olur. Və yaxud fosfor 0-dan, fosfor müsbət 5-ə dəyişirsə, oksidləşmə dərəcəsini 0-dan müsbət 5-ə, deməli, oksidləşmə dərəcəsini dəyişdikdə 5 elektron verir. Bu proseslər oksidləşmə prosesidir. Gəlin burada müəyyənləşdirək. Bəsit maddələrin oksidləşmə dərəcəsi 0-dır. Hipoxlorit turşusunda müsbət 1-dir. Yəni, burada hər bir xlor atomu 0-dan müsbət 1-ə oksidləşmə dərəcəsini dəyişmişdir. Bir atom 1 elektron verirsə, 2 atom 2 elektron verir. Və yaxud kükürt qazında müsbət 4-dür, kükürt trioksiddə müsbət 6-dır. Əgər oksidləşmə dərəcə müsbət 4-dən müsbət 6-ya dəyişmişdirsə, onda bir kükürt atomu müsbət 4-dən müsbət 6-ya oksidləşmə dərəcəsini dəyişdikdə 2 elektron verir. Yəni, azdan çoxa doğru oksidləşmə dərəcəsi dəyişirsə, bu zaman element atomları elektron verir. Reduksiya prosesi. Element elektron alırsa oksidləşdiricidir, reduksiya olunur. Yəni, elektron alma prosesi reduksiya prosesidir. Bu zaman element oksidləşmə dərəcəsini çoxdan aza doğru dəyişir. Məsələn, azot müsbət 5-dən, azot mənfi 3-sə oksidləşmə dərəcəsini dəyişirsə, müsbət 5-dən 0-a qədər 5 elektron alır və 0-dan da 3-ə qədər 3 elektron. Cəmi 8 elektron almış olur. Və yaxud manqan müsbət 7-dən manqan müsbət 2-yə oksidləşmə dərəcəsini dəyişirsə, müsbət 7-dən müsbət 2-yə qədər o 5 elektron alır. Gördüyünüz kimi elektron alma prosesi reduksiya prosesidir. Gəlin, bu birləşmələrdə baxıq. Sülfat turşusunda kükürdün oksidləşmə dərəcəsi müsbət 6-dır. Kükürt dioksiddə isə müsbət 4-dür. Onda kükürt müsbət 6-dan müsbət 4-də oksidləşmə dərəcəsini dəyişdikdə 2 elektron alır. Və yaxud klorat turşusunda klorun oksidləşmə dərəcəsi müsbət 5-dir. Hipoxloriddə isə müsbət 1-dir. Onda xlor müsbət 5-dən oksidləşmə dərəcəsini müsbət 1-ə dəyişdikdə 4 elektron alır. Bu proseslər reduksiya prosesidir. Reduksiya edici, yəni özündən elektron verən hansısa maddənin tərkibindədirsə, o maddə bütövlükdə reduksiya edici maddə hesab olunur. Oksidləşdirici də hansı maddənin tərkibindədirsə, o maddə bütövlükdə oksidləşdirici maddə hesab olunur. Məsələn, burada azot mənfi 3-dən azot 0-a oksidləşmə dərəcəsini dəyişibdir. Yəni, azdan çoxa gedibdirsə, bu elektron veribdir. Yəni, burada azot reduksiya edicidir. Azot ammoniak maddəsindədir. Ammoniak maddəsi bütövlükdə reduksiya edici maddə hesab olunur. Mis 2 oksiddə misin oksidləşmə dərəcəsi müsbət 2-dir. Müsbət 2-dən 0 oksidləşmə dərəcəsini dəyişibdir. Yəni, özünə elektron almışdır. Bu, reduksiya prosesidir və burada mis ionları oksidləşdiricidir.
Ona göre de mis atomları mis iki oksitli olduğu için bu madde oksidleştirici madde hesap olunur. Çünkü suallarda bəzən soruşulur, oksidleştiricinin əmsalı neçədir, reduksiyacinin əmsalı neçədir. Onda siz reaksiyaya girən maddələrdə hansında oksidleştirici, reduksiyacı varsa o maddələrin qarşısındakı əmsalları götürəcəksiniz. Oksidleşmə reduksiya prosesində alınan elektronların sayı, verilən elektronların sayına bərabər olur. Məsələn, deyək ki, fosfor oksigenlə qarşılıqlı təsirdə olduqda alınır fosfor 5 oksid. Əmsallaşdırsa, bura 2, bura 5, bura da 4. Fosfor 0 oksidləşmə dərəcəsindən müsbət 5 oksidləşmə dərəcəsində dəyişir. Oksigen də 0-dan mənfi 2 oksidləşmə dərəcəsinə dəyişir. Burada 1 fosfor atomu 5 elektron verir. Onda 4 fosfor atomu oksigenə 20 elektron vermiş olacaqdır. Eyni zamanda 1 oksigen atomu 2 elektron alır. Onda 10 oksigen atomu 20 elektron almış olacaqdır. Yəni, oksidləşmə reduksiya reaksiyalarında verilən elektronun sayı alınan elektronun sayına bərabər olur. Əsas yarım qruplarda bilirsiniz ki, elementlərin axırıncı təbəqəsində qrupun nömrəsi qədər elektron olur. Bu zaman 8-ə qədər, yəni oktetə qədər davamlı vəziyyət almaq üçün element neçə elektron varsa 8-ə tamamlanması üçün o qədər elektron alır. Yəni 8-dən qrupun nömrəsini çıxdıqda nə qədər elektron çatışmırsa o qədər elektron alır. Ona görə əsas yarım qruplarda qeyri metallar qrupun nömrəsindən 8-i çıxanda o qədər ən kiçik oksidləşmə dərəcəsini göstərirlər. Və qrupun nömrəsi qədər də maksimum, yəni ən çox, ən yuxarı oksidləşmə dərəcəsini göstərirlər. Metallar isə yalnız reduksiyacıdır. Onların ən aşağı oksidləşmə dərəcəsi 0-dır və ən yuxarı oksidləşmə dərəcəsi nə qədər çox valentlik göstərirlərsə o qədər olur. Məsələn, florun ən aşağı oksidləşmə dərəcəsi mənfi 1-dir. 7-ci qrupda yerləşdiyi üçün 1 elektron ala bilər. Amma flor heç bir elementə elektron vermir, o ancaq elektron alır. Ən yuxarı oksidləşmə dərəcəsi, yəni maksimum oksidləşmə dərəcəsi 0-a bərabər olur. Xlor 7-ci qrupda da mənfi 1, amma ən yuxarı oksidləşmə dərəcəsi müsbət 7-dir. Kükürd 6-cı qrupda yerləşir, 8-ə tamamlanması üçün 2 elektron ala bilər və qrupun nömrəsi qədər elektron verə bilər. Yəni, ən aşağısı mənfi 2, ən yuxarısı müsbət 6-dır. Azot mənfi 3, müsbət 5-dir. Karbon 4 elektron ala bilər və ən çoxu 4 elektron verə bilər. Metalların ən aşağı oksidləşmə dərəcəsi 0-dır, ən yuxarı dəmirdə müsbət 3, manganda isə müsbət 7-dir. Deməli, ən aşağı oksidləşmə dərəcəsində element yalnız reduksiyacı ola bilir. Məsələn, flor mənfi, xlor mənfi, kükürt mənfi 2, azot mənfi 3, karbon mənfi 4, dəmir 0, mangan 0. Bax, bu oksidləşmə dərəcələrində bu elementlər yalnız reduksiyacı ola bilər. Ən yuxarı oksidləşmə dərəcəsində isə yalnız oksidləşdirici ola bilər. Ancaq aralıq oksidləşmə dərəcələrində element həm oksidləşdirici, həm də reduksiyacı ola bilər. Florun aralıq oksidləşmə dərəcəsi yoxdur. Amma xlorun 0-dan müsbət 5-ə qədər olan oksidləşmə dərəcələrində hamısında həm oksidləşdirici, həm reduksiyacıdır. Kükürt mənfi 1-dən müsbət 4-ə qədər həm oksidləşdirici, həm reduksiyacıdır. Azot 0-dan müsbət 4-ə qədər, karbon mənfi 3-dən müsbət 3-ə qədər həm oksidləşdirici, həm də reduksiyacı hesab olunur. Dəmir müsbət 2-də həm oksidləşdirici, həm reduksiyacıdır. Manganda aralıq oksidləşmə dərəcələri müsbət 2, müsbət 4, müsbət 6 hesab olunur ki, bu oksidləşmə dərəcələrində həm oksidləşdirici, həm də reduksiyacı ola bilir. Metalların elektrokimyəvi gərginliyi sırasında litiumdan qızıla qədər, yəni soldan sağa getdikcə, reduksiyacılık, yəni özündən elektron vermə və kimyəvi aktivlik azalır. Ancaq bu metallar məhlulda olduqda onlar ionlar şəklində olur. İonlarda litiumdan qızıla qədər oksidləşdiricilik artır, yəni özünə elektron alma xassəsi artır. Qeyri metallardan isə kükürt 2 mənfidən flor mənfiyə doğru bu istiqamətdə burada oksigenli turşu qalıqları hər biri ola bilər, SO4-dən sonra hər biri ola bilər. Yəni bu istiqamətdə reduksiyacılık, yəni
iyonların elektron verməsi azalır. Lakin əksi istiqamətə reduksiya edicilik artır. Dərsimiz bu qədər uşaqlar. Pandemiya dövründə özünüzü, ətrafdakiləri qorumaq üçün tövsiyələrə əməl edin. Sağ olun, sağlıqla qalın. Hello, dear friends. Welcome to our English lesson. I hope you are all fine and follow our lessons regularly. And now, if you're ready, please sit closer, open your books, and let's start to learn interesting things. Today, we will take a new unit, Unit 7, Fame, and Lesson 1, My Favorite Film Star. As we are going to take the new unit, I want to revise the previous one. Let's do this exercise together with you, dear friends. Choose the correct forms of the verbs. The first sentence is, Bosphorus Bridge connected, has connected east or west since 1973. In this kind of sentences, we should pay attention to this, since. What does this word mean? Since shows the beginning of the action. If we have since, for in the sentence, we should write, of course, present perfect tense form. So, Bosphorus Bridge has connected east and west since 1973. The second one, thousands of animals lived or had lived in the valley by the time. If we have by the time in the sentence, we should write, of course, past perfect. Thousands of animals had lived in the valley by the time. The third one, they had built or had built a large bridge before we came to the village. We don't have any since, for, or by in the sentence, but we have the second part of the sentence, we came to the village. So, there are two actions here. We came and they have built or had built. And according to the second part of the sentence, we should write, of course, had built. Why? Because this action is older than the action we came to the village. The fourth one is, when the man returned home, his son has gone or had gone to bed. Let's pay attention, when the man returned home. We have also two parts here. First part is when the man returned home. And according to this part, we should write had gone. We can't write has gone, because the previous part of the sentence is in the past simple. The fifth one, the flat was very dirty because nobody has cleaned or had cleaned it for a long time. Pay attention, was also in the past simple, and in the second part, we can't write has cleaned, we should write had cleaned, because this action is older than the previous one. The flat was very dirty because nobody had cleaned it for a long time. Let's do this exercise different. This exercise is dealing with articles. Some sentences contain mistakes in the use of articles. Find the mistakes and correct them. We should pay attention, not all sentences, but some. So, let's start. Do we have any mistakes here? Of course we have. Can you find it, dear friends? Yes, we have, because we can't use the before the names of the cities and countries. I love swimming in Mediterranean. Do we have any mistakes here? Of course we have. This is the name of the sea. That's why we should write article the. The third one, we spent our holiday on the shore of Lake Windermere. Do we have any mistakes in this sentence? Should we write article the before this part? Should we write? Not of course. Why? Because this is the name of the lake. We can write the before the names of the lakes, but if we have the word lake,
before the name of the lake. We can't write any articles. That's why this is a correct sentence. Let's continue with the fourth one. Nile is a very beautiful river. What is the Nile? Nile is a river, and this is the name of the river. And according to the rules that we have learned during our previous lessons, we know that we should add article there before the names of the rivers, seas, oceans, and etc. So, the Nile is a very beautiful river. Golden Gate Bridge is one of internationally recognized symbols of San Francisco. Do we add any articles before the special names? No, of course. Should we add any articles before the names of the cities? No, of course. But we should add article there to this part. So, the sentence is Golden Gate Bridge is one of the internationally recognized symbols of San Francisco. The sixth one is Bosphorus Bridge is a landmark of a city. Let's pay attention. Should we write any articles before the special names of the bridge? No, of course. Should we change the article A here? Yes, of course, we should write the article Z. Why? Because we know the name of the city. And it's a special city, that's why we should write article there. So, the sentence will be, Bosphorus Bridge is a landmark of the city. And now, let's continue with the next exercise. Complete the sentences matching the halves. First, stands on the banks of the River Danube. And here we have variants. Baku, the Caspian Sea, Mozart, Beethoven, Mardi Gras, State Opera House and Vienna. So, which one is correct to the first sentence? Think, dear friends. Of course, Vienna stands on the banks of the River Danube, so the variant F. The 57th Eurovision Song Contest was held in where? You know this answer, you know, please help me. Of course, in Baku, the variant A. Baku is situated on the shore of, where is Baku situated? Of course, it is situated on the shore of the Caspian Sea, the variant B. And came to Vienna to work. Who came to Vienna to work, according to the variants? Of course, Mozart and Beethoven, so the variant C. Mozart and Beethoven came to Vienna to work. Fifth one, Vienna is the home of the most famous, which one is correct? Of course, variant is State Opera House. Sixth one is, people from all over the world come to see, what do they come to see for? Of course, come to see Mardi Gras Carnival here. Well done, children, thanks. Dear friends, let's do the next exercise. The exercise is insert the correct articles where necessary. Here we will revise the material that we have learned about the usage of the articles there with the geographical names. So, New Orleans stands on bank of Mississippi River. Of course, we shouldn't add anything, New Orleans, but on the bank and the Mississippi River. So, New Orleans stands on the bank of the Mississippi River. Tower Bridge is one of oldest bridges in London. Pay attention. Should we add? No, of course. Should we have? Yes, because this is a superlative form of the adjective. We should add article there. And of course, we shouldn't add any articles before the names of the cities and countries. So the sentence is, Tower Bridge is one of the oldest bridges in London. Haven't you heard about Tulips Carnival in Holland? The Tulips Carnival and in Holland. France and Britain are separated by English Channel. Let's pay attention, we shouldn't write anything. Also, and of course, the. So, France and Britain are separated by the English Channel. Baku is largest city on Caspian Sea and in Caucasus. So, Baku, should we add? Think, dear friends, help me. No, of course, the largest city, this is superlative form of the adjective. That's why we should add the
and the Caspian Sea is the name of the sea, that's why we should add the, and the Caucasus, the groups of mountains, that's why we should add article the. Let's continue with the sixth one. Golden Gate Bridge connects San Francisco Bay to Pacific. Pay attention to the names. Golden Gate Bridge, we shouldn't add anything. San Francisco also, because this is the name of the city. Of course, we should add that because this is the name of the ocean. Vienna is capital of Austria and it stands on banks of Danube. So we should add the, so the and the Danube. So Vienna is the capital of Austria and it stands on the banks of the Danube. Hudaferin Bridge connects northern and southern banks of Aras. We shouldn't add anything because this is a special name. Northern, of course, we should add, and Aras is the name of the river. Difference, as the name of our today's topic is my favorite film star, we will speak about films. So, as you can observe on our whiteboard, we have some scenes from different films. Let's look through them and remember the names of them. The first picture is the scene of the Gypsy Girl. The second one is Home Alone. The third one is Shared Bread. The fourth one is Spider-Man. You know, he is a hero. The fifth one is a scene from the film The Mystery of a Tower. And the last one, this is a scene from the film The Magic Gown. Watch these films. Why? Because we learn about friendship. We learn about honesty from these films. They influence us and influence our childhood. Please, dear friends, watch these films and speak about them with your friends or with your family members. And now, let's continue with our keywords. We have some new words here. The first word is hardship. It means severe suffering. The second one, get poisoned. It means get ill or die as toxic substances get into your body. The third one, awkward, causing or feeling inconvenience. Reveal, to make previously unknown or secret information known to others. And the last one, succeed, achieve the desired aim or result. Dear friends, I want you to learn these words and to use them in different types of sentences. Please use different tenses, also voices. And now, dear friends, let's continue with our reading part. We have two paragraphs giving information about the films we have already mentioned. And here are given four names of the films. And according to this information, according to this text, we will find out the name of this film. Let's start. The main character in this film, Tutu, lost her parents at an early age and lived a life full of hardships and trouble. Dear friends, I want you to pay attention to the usage of our new word in the text. She lives with Piri Baba in Hüseyin Bey's garden and becomes a close friend with Khadija, the daughter of the Bey. However, Khadija's cruel mother Parijahan Hanum does not support this friendship and wants to prevent it, so she doesn't let them spend time together. Sadly, at the end of the film, Tutu gets poisoned when she tries to save Khadija's life. So, what is the name of this film? Spider-Man, The Mystery of a Tower, The Gypsy Girl, and Home Alone. Of course, the name of this film is The Gypsy Girl. Now, dear friends, let's do the second exercise. Match the boldface words in the text to their definitions. Let's find embarrassed or nervous. Now, I will help you. I will add the words get poisoned, awkward, reveal, hardship, and succeed. So, embarrassed or nervous? Which one is? Of course, awkward. To get ill or die as toxic substances get into your body. The word is get poisoned. To let something that was previously a secret become known.
of course, reveal difficult or unpleasant conditions of life. Hardship. To achieve something that has been aimed for. Succeed. Well done, children. Thanks. Dear friends, I have already completed my today's lesson, but I want to give you some homework. Please write exercise 8 on the page number 106. This is the first home task, and the second one, write a paragraph about your favorite child actor. Use the words from the exercise number 10 on the page number 108. Please, dear friends, take care of yourself and your family members, and see you next lesson. Bye! Salam, əziz 8-cilər. Coğrafiya dərsindən hər birinizi xoş gördüm. Ümid edirəm ki, dərslərinizi diqqətlə oxuyur, dərslərinizdən geri qalmırsınız. Bugün coğrafiyadan sizlə təbii zonalar mövzusunu öyrənəcəyik. Əvvəlcə gəlin, keçən dərs keçdiyimiz biomüxtəliflik, bitki və heyvanat aləminin müxtəliflik mövzusunu yadınıza salaq. Yadınızdadırsa, bitki və heyvanat aləmi yer səthində qeyri-bərabər paylanmışdır. Yəni, yer kürəsində bitki və heyvanat aləmi müxtəlifdir və bu müxtəlifliyə əsas səbəb isə yer səthində istiliyin və rütubətin qeyri-bərabər paylanmasıdır. Belə ki, yer səthi kürə formasında olduğundan günəşdən istilik və işığı qeyri-bərabər şəkildə alır. Yer səthinin bir hissəsi həddən artıq çox isindiyində, digər hissəsində isə soyuq və buz sahələrinə rast gəlinir. Və günəşin yer səthini qeyri-bərabər isitməsi yer səthində olan müxtəlif bitki və heyvanat aləminin yaranmasına səbəb olur. Siz hal-hazırda iqlim xəritəsini görürsünüz. İqlim xəritəsində görürük ki, ekvatordan qütblərə doğru müxtəlif iqlim qurşaqları bir-birini əvəz edir. Və bu iqlim qurşaqları daxilində bitki və heyvanat aləminin müxtəlifliyi də müşahidə olunur. Belə ki, bitki və heyvanat aləmi iqlimdən, rütubətdən, ərazidə olan yağıntının miqdarından asılı olaraq dəyişir. İstilik və rütubətin çox olduğu hissələrdə bitki və heyvanat aləmi zəngin, istiliyin az, soyuğun daha çox olduğu ərazilərdə isə bitki və heyvanat aləmi kasad olur. Məsələn, bu müxtəlifliyi ekvatorial ərazilərin zəngin, arktik ərazilərin isə daha zəif bitki və heyvanat aləminə malik olması ilə izah edə bilərik. Coğrafik qurşaqlar dedikdə, yer səthinin enli zonallığı üzrə ən böyük fiziki coğrafi bölgəsi nəzərdə tutulur. Belə ki, coğrafi qurşaqlar iqlim qurşaqları ilə üst-üstə düşür və həmən iqlim qurşaqları daxilində coğrafi qurşaqların yaranmasına səbəb olur. Sizə verilən dərslikdə xəritəyə də nəzər yetirsək, coğrafi qurşaqların enliklər üzrə dəyişdiyini müşahidə edə bilərik. Hansı ki, bu, iqlim qurşağı ilə eynilik daşıyır. Belə ki, ekvatordan qütblərə doğru iqlim qurşaqları dəyişdikcə, onların daxilində olan coğrafi qurşaqlar da dəyişir. Coğrafi qurşaqlar daxilində təbii zonalar formalaşır. Təbii zonalar oxşar temperatur və rütubətlənmə şəraitində eyni növ torpaq örtüyünə bitki və heyvanlar aləminə malik olan ərazilərdir. Belə ki, hər bir təbii zona daxilində istilik və rütubətin kəmiyyəti eynidir, bitki və heyvanat aləmi isə oxşardır. Məsələn, səhra təbii zonası daxilində, səhranın hər bir yerində temperatur yüksək, bitki və heyvanat aləmi isə oxşardır. Yəni, təbii zona dedikdə, eyni növ bitki və heyvanat aləminin cəmləndiyi, eyni rütubət və temperatura malik olan ərazilər nəzərdə tutulur. Təbii zonalar ekvatordan qütblərə doğru dəyişir və bu dəyişməyə də səbəb istilik və rütubətin qeyri-bərabər olmasıdır. Gəlin, ayrı-ayrılıqda təbii zonalara nəzər yetirək. İlk növbədə Arktik və Antarktik səhralar.
Arktik və Antarktik səhralar şimal qütbündə Arktik, cənub qütbündə isə Antarktik səhraları misal çəkə bilərik. Belə ki, qütb ətrafı ərazilərdə günəşin düşmə bucağı kiçik olur, burada havanın temperaturu aşağı olur, daim şaxtalı və soyuq olması ilə səciyyələnir, o yüzdən də burada bitki və heyvanat aləmi kəsad olur. Şimal qütbü üçün qütb ayısı, ağayı, cənub qütbü üçün isə dünyanın ən sevimli canlıları pinqvinləri deyə bilərik. Hansı ki bunlar həmin ərazinin iqliminə uyğunlaşıb, onlar qalın pi qatına malikdir və həmin ərazinin soyuq iqliminə uyğunlaşmışdır. Arktik və Antarktik səhralarda bitkilər aləmi olduqca zəifdir. Belə ki, burada buzdan azad olan hissələrdə mamır və şibyələr formalaşır ki, bunlar da Arktik və Antarktik səhraların xarakterik bitkiləridir. Arktik enliklərdən subarktik enliklərə doğru gəldikcə tundra təbii zonasını müşahidə edə bilərik. Subarktik enliklərdən yay mülayim, qış isə sərt soyuq olur. Və bu ərazilərdə tundra və meşə tundra zonasında alçaq boylu ağaclara rast gəlinir. Burada bitki və heyvanat aləmi fəsildən asılı olaraq dəyişir. Tundra və meşə tundra zonasına yalnız şimal materiklərində rast gəlinir. Belə ki, Şimali Amerikanın şimal hissələri və Avrasiyanın şimalında tundra və meşə tundra təbii zonasına rast gəlmək mümkündür. Subarktik zonadan aşağıda yerləşən mülayim enliklərdə isə ən geniş yayılan meşələr iynəyarpaqlı meşələrdir. İynəyarpaqlı meşələr tayqa meşələri adlanır. Tayqa dedikdə yarpağının rəngini dəyişməyən, xəzan verməyən və həmişə yaşıl iynəyarpaqlı meşələr qrupu nəzərdə tutulur. Havanın kəskin kontinental olması, sərt iqlimə malik olması iynəyarpaqlı meşələrin yaranmasına səbəb olur. Tayqa meşələri əsasən şimal materiklərində. Kanadanın cənubu, ABŞ-ın şimalı, Avropa hissəsi Sibir zonasını əhatə edir. Tayqa meşələrində iynəyarpaqlı ağaclar, şam, küknar ağaclarına rast gəlinir. Buranın heyvanları xəzdərli heyvanlardır. Eləcə də xəzdərli heyvanlarla yanaşı, tetra quşuna, ağac dələnə və digər bitki və heyvanat aləminə rast gəlmək mümkündür. İnyarpaqlı ağaclardan sonra qarışıq və enyarpaqlı meşələr zonası formalaşır ki, qarışıq meşələrdə iynəyarpaqlı və enyarpaqlı ağaclar bir-birinə qarışıq şəkildə formalaşır və sırf olaraq enyarpaqlı meşələrdə isə xəzan verən, yarpağının rəngini dəyişən ağaclara rast gəlinir. Enyarpaqlı meşələr palıd, fıstıq, vələs ağaclarından ibarətdir və bu meşələrdə iynəyarpaqlı meşələrin heyvanları ilə yanaşı porsuq, yenot və digər heyvanlar aləminə rast gəlmək mümkündür. Mülayim enliklərin digər təbii zonalarından biri də meşə çöl və çöllərdir. Meşə çöl və çöllər qara torpaqla xarakterikdir ki, hansı ki bu torpaqdan əlverişli əkinçilik sahəsinin yaranmasına səbəb olur. Çöllər və meşə çöllərdə geniş taxıl əkinləri əkilir. Belə ki, Rusiyada step, Şimali Amerikada preri, Cənubi Amerikada pampa olmaqla çöl zonası formalaşır. Çöl zonasına əsasən şimal materiklərində daha çox rast gəlinir. Şimal materiklərində Rusiyanın, Qazaxıstanın böyük bir hissəsi, eləcə də ABŞ və Kanadanın müəyyən bir hissəsini əhatə etməklə çöl zonası formalaşır. Cənub materiklərində isə Cənubi Amerikada çöl və meşə çöllərə rast gəlinir. Cənubi Amerikada mülayim enliklərinə yanaşı, subtropik enliklərdə də çöl zonasını müşahidə etmək mümkündür. Digər təbii zona səhra və yarım səhralar. Səhra və yarım səhralar tropik, subtropik və mülayim enliklərlə formalaşan təbii zonadır. Səhra və yarım səhralara ekvator və subekvatorial ərazilərdə rast gəlmək mümkün deyil. Çünki səhra və yarım səhra zonasının formalaşması üçün temperatur yuxarı, iqlim isə quraq olmalıdır. Belə ki, səhra və yarım səhralarda ərazi qumlarla örtülüdür. İstiliyin həddən artıq çox olması burada bitki və heyvanat aləminin zəif inkişafına səbəb olmuşdur.
bəzən səhra və yarım səhralarda rütubətin yer səthinə çıxdığı ərazilərdə vahələr yaranır ki, o da bu şəkildə talalar şəklində formalaşaraq bitki və heyvanat aləmini formalaşdırır. Səhralara əsasən Afrikanın şimal hissəsində Böyük Səhra, cənub hissəsində Kalahari, Ərəbistan səhrasında Rubel Xali, eləcə də Avrasiyada Qızılqum, Qaraqum, Avstraliyada Böyük Viktoriya, Böyük Qumlu, Cənubi Amerikada dünyanın ən quraq səhrası olan Atakama səhrasına rast gəlmək mümkündür. Səhralar Avropada yoxdur. İndi isə gəlin digər təbii zonaya nəzər yetirək. Cod yarpaqlı meşə və kolluqlar. Cod yarpaqlı meşə və kolluqlar subekvatorial enliklərin Aralıq dənizi ətrafında formalaşmışdır. Bu ətraflarda yay isti quru, qış isə yağıntılı və mülayimdir. Subekvatorial enliklərin cod yarpaqlı meşələri, qəhvəyi torpaqları formalaşdırır ki, burada bitki və heyvanat aləmi zəngindir. Cod yarpaqlı meşələr əsasən Aralıq dənizi ətrafında Pirney, Apennin, Balkan, Kiçik Asiya yarımadaları, eləcə də Afrikanın şimal hissəsini əhatə edir. Bu zona daxilində bitki və heyvanat aləmi zəngindir və bura Aralıq dənizi ətrafı dünyanın turistik yerlərindən biri hesab olunur. Savanna və seyrək meşələr. Savanna və seyrək meşələrə subekvatorial enliklərdə rast gəlinir. Subekvatorial enliklər yayda isti yağıntılı, qışda isə isti və quru olur. Subekvatorial enliklərdə savannalar və seyrək meşələr formalaşır ki, bu da Cənubi Amerikada ekvator xəttinin ətrafı şimalda Lianos, cənubda Kamposlar adlanır. Eləcə də Afrikada böyük bir ərazini Hindistan yarımadası, Hindi-Çin yarımadası və eləcə də Avstraliyada Arnhem-Land, Cape York yarımadalarında geniş şəkildə formalaşmışdır. Savanna və seyrək meşələrdə bitki və heyvanat aləmi zəngindir. Burada isti və rütubətin miqdarının çox olması fəsli dəyişkənlikdən asılı olaraq formalaşır. Savannalarda bitki və heyvanat aləmi zəngin müxtəlifliyinə görə fərqlənir. Və rütubətli ekvatorial meşələr. Rütubətli ekvatorial meşələr ekvator xətti boyunca olan ərazilərdə yayılmışdır. Belə ki, ekvatorial meşələr selvaslar adlanır və planetimizin ağciyərləri hesab olunur. Rütubətli ekvatorial meşələr Amazon meşələrini, Afrikada Kongo ətrafı meşələrini və İndoneziya ətrafında olan meşələri əhatə edir. Rütubətli ekvatorial meşələrdə İl boyu iqlimin rütubətli və isti olmasının nəticəsində bitki və heyvanat aləmi olduqca zəngindir və bitki və heyvanat aləminin zənginliyi özünün keçilməz meşələr olmasında göstərir. Əziz 8-cilər, sizlə aktiv enlikdən ekvatorial enliklərə doğru bütün təbii zonalara nəzər yetirdik. Bu təbii zonalar daxilində bitki və heyvanat aləminin müxtəlif olmasının səbəbi yer səthində istiliyin və rütubətin qeyri-bərabər paylanmasıdır. Ümid edirəm ki, dərsi aydın başa düşdünüz. Dərsin sonunda verilən tapşırıqları da yerinə yetirməklə biliklərinizi daha da genişləndirə bilərsiniz. Özünüzü virustan qoruyun, gigiyenik qaydalara əməl edin, dərslərinizi daha diqqətli oxuyun. Özünüzə yaxşı baxın, sağ olun. Salam əziz şagirdlər. Bugün biz sizinlə demoqrafik proseslərin modelləşdirilməsində nəzər yetirəcəyik. Gəlin ilk öncə əvvəlki dərslərimizi bir qədər yadımıza salaq. Dovşanların populyasiyasının hesablanması üçün biz bioloji proseslərin modelləşdirilməsini nəzər yetirmişdik. Burada biz hansı sıralamadan istifadə edədik? Bu sıralama Fibonacci ədədləri idi. Fibonacci ədədi ardıcıllığında biz dedik ki, hər növbəti ədəd özündən əvvəl gələn iki ədədin cəminə bərabərdir. Və bu ardıcıllıqla dovşanların sayında olan artıma biz nəzər yetirmiş olduq. Lakin dediyimiz kimi, bu proses
məhdud çərçivədədir. Yəni, kənardan heç bir təsir onların artımının qarşısını almır, onlara maneələr törətmir. Bu səbəbdən də biz ekosistemdə olan populyasiya artımının modelinə nəzər yetirdik ki, burada da populyasiya inkişafının 4 növünə nəzər yetirdik. Məhdudlaşdırılmamış artım modeli, məhdudlaşdırılmış artım modeli, ovlu məhdud artım modeli və yırtıcı qurban modelidir ki, bu növlərə də biz sizinlə birlikdə nəzər yetirmiş olduq. Bəs əgər biz insanların, yəni əhalinin sayının artımına nəzər yetirsək, bu zaman biz hansı modelləşdirməyə baxarıq? Əhalinin populyasiyasının artımına nəzər yetirmək üçün biz demoqrafik modellərdən istifadə edəcəyik. Bugünkü dərsimizdə demoqrafik proseslərin modelləşdirilməsinin nə demək olduğunu və necə modelləşdirildiyinə baxarıq. Kompüter eksperimentinin tətbiq sahələrindən biri də demoqrafik proseslərin modelləşdirilməsidir. Məhz demoqrafik prosesləri də biz kompüter vasitəsilə modelləşdirə bilərik. Bəs demoqrafik modellər nəyi təsvir edir? Demoqrafik proseslər dedikdə, biz əhali sayının və onun dəyişilməsi vəziyyətini nəzərdə tuturuq və eyni zamanda əhalinin istehsalının ayrı-ayrı elementlərinin və ya ümumilikdə bu istehsal prosesini nəzərdə tutacağıq. Modeli qurmaq üçün biz müəyyən bir mərhələlərdən keçməliyik. Bəs bu mərhələlər nələrdir? İlk öncə modelləşdirmə obyektinin seçilməsi. İkinci adımda biz məqsədlərimizi müəyyən edirik. Üçüncü adımda modelləşdirdiyimiz obyekti sistemli təhlili təşkil olunur. Dördüncü adımda informasiya modelinin qurulmasını həyata keçiririk ki, bu da bizə kompüter modelinin yaradılmasında müəyyən bir köməkliklər göstərir. Altıncı adımda isə biz kompüter modelinə artıq istifadə edərik. Gəlin, modelləşdirmə mərhələlərini bir-bir təhlil edək. Modelləşdirmənin ilk öncə məqsədini müəyyən edirik. Məqsədimiz zamandan asılı olaraq əhali sayının dəyişməsini tədqiq etməkdir. Dəyişən kəmiyyətlərimiz burada nədir? Əhalinin bir hissəsinin illik doğum və ölüm göstəricilərinin məlum olması. Beləliklə, biz demoqrafik balansı tapmaq üçün belə bir tənlikdən istifadə edərik. Gördüyünüz kimi burada PT plus 1 və PT dəyişənləri ilin əvvəlində və sonunda əhalinin sayını göstərən dəyişənlərimizdir. İlin əvvəlində əhali sayından biz ölənlərin sayını çıxarıq. Bu isə MT dəyişəni ilə göstərilir. Və bunun üzərinə isə NT dəyişəni gələrik. Bu isə doğulanların sayını göstərir. Burada MT və NT-nin, yəni il ərzində ölənlərin sayını və doğulanların sayını müəyyənləşdirmək üçün biz düsturumuzu bu formada daha da aydın şəkildə yaza bilərik. Burada gördüyünüz kimi, ölüm sayını hesablamaq üçün biz M, yəni ümumi ölüm əmsalını vurarıq ilin əvvəlində olan saya və bölərik minə. Eyni formada doğum əmsalında əhalinin sayına vurarıq, minə bölərik. Bu formada biz artıq düsturumuzu düzgün formada yazmış olacağıq. Növbəti addımda biz kompüter modelini qurmalıyıq. Bunun üçün ilk öncə dəyişənlərimizi, yəni ilkin qiymətlərimizi təhlil etməliyik. Burada bizə tənliyimizi yazmaq üçün gördüyünüz bu dəyişənlər lazım olacaq. P, proqnozlaşdırmanın ilkin anı üzrə əhalinin sayını göstərir. X, dövrü göstərir, yəni burada biz ili qeyd edə bilərik. N, ümumi doğum əmsalı, M isə ümumi ölüm əmsalını göstərən dəyişənlərimizdir. Biz burada P-yə, N-ə və M-ə qiymətlər verərək müəyyən bir hesablamalar apararıq. 2018-ci il üzrə vəziyyətə görə P 9.898.000-dir. Bu isə əhalinin sayını göstərir. N və M əmsallarını görürük. Bu, bizə hazır şəkildə verilir. Gördüyünüz kimi, növbəti ildə, 2019-cu ildə əhalinin sayını hesablamaq üçün bu qiymətləri yerinə qoyub hesablayarım. Və nəticədə 9.981.143 əhali sayını almış olarıq. Beləliklə, verilən doğum əmsalına və ölüm əmsalına görə 2019-cu ildə əhalinin sayının hesablanmasını bu düstur vasitəsilə biz həyata keçirmiş olduq. İndi isə gəlin onu Python proqramlaşdırma dilində tərtib edək. Doğum əmsalı və ölüm əmsalı bizə hazır şəkildə verilmişdir ki, bunu da biz proqramdan görə bilərik. Daxil olacaq dəyişənlərimiz P və X-dir. P burada
əhali sayını, X isə il sayını, dövrün sayını göstərir. Hər ikisi tam ədəd olduğundan biz onu int-input vasitəsilə daxil edərik. Bu gördüyümüz düsturumuz X qədər, yəni daxil edildiyimiz dövr qədər, il sayı qədər təkrarlanacaq. Bu səbəbdən sayğacı dövrdən istifadə edərik. Düsturumuzu tərtib etdiyimiz zaman biz əvvəldə verilmiş X və yaxud da T möhtərizə içərisində olan dəyişənləri burada qeyd etməməliyik, sadəcə P olaraq qeyd edirik. Və nəticədə bizə belə bir nəticə lazımdır. Gördüyünüz kimi 1 il, 2 il, 3 il qeyd olunur. Bu 1, 2, 3-ün yazılması üçün gördüyünüz kimi int i plus 1 dəyişəndən istifadə olundu. Bu i forun daxilində istifadə olunan i-dir ki, o 0-dan başlayaraq qiymətlər alır və hər dəfə qiymətin üzərinə 1 gələrək ekranda çıxarılacaq. Birinci dövrdə i 0 olduğunda 0-ın üzərinə 1 gəlir, beləliklə ekranda 1 rəqəmini görürük. İkinci dövrdə artıq i 0-dan 1-ə doğru dəyişdiyinə görə 1-in üzərinə 1 gəlir və beləliklə i dəyişəni artıq 2 qiymətini almış olacaq. Beləliklə, biz yekunda belə bir nəticəni əldə etmiş olarıq. Burada əhali sayı 3 milyon, il sayı isə 3 qeyd olunub və verilmiş bu nəticələrə görə bir ildə əhali sayı göstərir, ikinci ildə əhali sayı və üçüncü ildə olan əhali sayı nəticədə çıxmış olacaq. Bununla da biz demografik proseslərin modelləşdirilməsini nəzər yetirmiş olduq. Əhali sayının hesablanmasında biz məhz bu düsturdan istifadə edərək belə bir nəticəyə gəlmiş olduq. Əziz şagirdlər, elektron dərsləri oxumağı və platformada verilmiş tapşırıqları yerinə yetirməyi unutmayın. Verilmiş qaydalara riayət edərək özünüzü xəstəliklərdən qoruyun. Sağ olun, növbəti dərsimizdə görüşərik.